Azerbaycan güclü devlettir ve Azerbaycan'ın güclü ordusu var. Yaşar! Ordu her bir ülkenin tehlikesizliğinin garantidir. Tarih de defelerle sübut edir ki, güçlü, güdrətli ordusu olmayan devlet, müstəqilliyini koruyup saxlamaq iktidarında değil. Ona göre de her bir azad, müstəqil devlet öz ordusunun nüfuzu ile tanınır. Qədim ve zengin devletçilik ənənəsinə malik Azerbaycan'da da ordu quruculuğu daim prioritet meselelerden olub. 1918-ci il iyunun 26-sında Azərbaycan Xalq Cumhuriyyəti Nazirlər Şurasının qərarı ilə ilk müntəzəm hərbi hissə Əlahiddə Azərbaycan Korpusu yaradılır. Həmin il mayın 28-sində qəbul edilmiş istiqlal bəyannaməsində qeyd edilir ki, Azərbaycan özünü xarici müdaxilələrdən müdafiə etmək, daxili düşmən qüvvələrini zərərsizləşdirmək üçün nizami orduya malik olmalı, özünün silahlı qüvvələrini yaratmalıdır. Hökumət tərəfindən 25 min nəfərlik ordu yaratmaq vəzifəsi ilə sürüldü. Oktyabrın 23-də Hərbi Nazirliyin yaradılması haqqında qərar qəbul edildi. Dekabr ayının 26-sında Rus ordusunda xidmət etmiş Rus artilleriya general-leytinantı Səməd bəy Mehmandarov hərbi nazir təyin olundu. Qısa müddətdə Milli Ordu Osmanlı Dövlətinin Qafqaz İslam Ordusu ilə birlikdə Bakını və ətraf qəzaları erməni başevik işğalından azad edə bildi. Lakin Xalq Cumhuriyyətinin süqutu ilə Azərbaycanın hərbi nazirliyi də ləğv olundu. Bundan sonra Azərbaycanda yeni milli ordunun formalaşdırılması düz 70 il sonraya təsadüf etdi. Dahi şəxsiyyətin ölkəmizdə ilk dəfə siyasi hakimiyyətə gəldiyi 1969-cu ildən başlayaraq, digər sahələrdə olduğu kimi, ordu quruculuğu istiqamətində də mühüm addımlar atılır. Görkəmli dövlət xadiminin uzaq görən siyasəti nəticəsində Cəmşid Naxçıvanski adına hərbi liseyin yaradılması mühüm əhəmiyyət daşıyır.
arzu edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik. İnanın ki, gedəcəyik. Şuşa Azərbaycanın gözüdür. Hər bir Azərbaycanlı üçün iftixar nöqtəsidir. Şuşa bizim mədəniyyətimizin, tariximizin rəmzidir. Şuşa hamı üçün əzizdir. Amma tək Şuşa yox. Laçın dağları da belə əzizdir. Heç vaxt biz Laçınsız yaşaya bilmərik. Ağdam kimi gözəl bir şəhər, Füzuli, Cəbrayil, Zənginan, Qubadlı, Kəlbəcərin o bulaqları, Kəlbəcərin o isti susu, biz onlarsız yaşaya bilmərik. Təsəvvür edə bilmərik. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdim. Şuşanı azad etdim. Bu böyük qələbədir. Bəşərlərimizin, ulu öndərin ruhu şaddır bugün. Gözün aydın olsun Azərbaycan. Gözün aydın olsun dünya Azərbaycanları. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Bizim gücümüz Azərbaycanın gücü. Azərbaycanın gücü də bizim gücümüzdür. Azərbaycan ordusuna yaşasın Azərbaycan!